Salam dostlar. Bu son məlumat mənə qoymadı yatmağa. Yəni hissimləm partlayıram. Bu axd da mənə düzgün məlumat vermədilər. O canlı yayımda qeyd etdim ki, yəni olmasın, insanlar məhəssə olmasın. Amma mən danışdığım Oquliyev Seymur Asif oğlu Sezəndə də halhazırda xidmət müddəti başa çatmayana qədər deyirlər təxsis olunub. Bəs April döyüşlərindən sonra cənab prezident neçə dəfə qartmış generalı öz uzaqlaşdırdı müdafiə naziri yəndən. Bəs necə olur ki, ermənilər Mübariz İbrahimovun e, cəsədini təqrir edib videosunu çəkən erməniləri sosial şəbəkəyə paylaşana qəhrəmanad verirlər. Polad Həşmovu öldürənə milli qəhrəmanad verir Azərbaycan prezidenti. Bizim Dilqəm Əskərovun məsələsi həll olunacaq. Cəsur, qarın içində şaxtada öyrəməni tutan zabit gizirlərimiz, əskər mahi çalışlarımız oradan təxsis olunur. Bu hansı qələbədən söz gedə bilər ondan? Kim tutacaq bu? Kim erməni atacaq bu gündən sonra? Bunlar yaxşı tutaq ki, məxfiliyi pozub, erməni bunu bilməyə bilərdi. Tutaq ki, bilməyə bilərdi erməni, şey, biraz gec bilərdi. Mən başa düşürəm, hərbi baxımdan o məlumat saxlanılmalı idi. 1 gün, 2 gün, 3 gün. Amma 1 həftədən sonra o məlumatın məxfiliyi dərəcəsi itir. Bir töhmət ver Ordan yerini dəyiş. Gör bu istiyi xidmət eləmək eləməmək. Sonra ona bir dənə medal ver, qoy gör Azərbaycan çəngərlərindən bir də nə Erməni keçə bilər. Bu xalq aslanıdır. Mübariz İbrahimov erməniləri girib öldürəndən sonra tərter istiqamətindən dörd istiqamətdən erməni əsgərlər zərbə vurdu. Getdilər erməni öldürdülər mayitdən gətirdilər qulağı. Heç onu mətbuatda çıxartmadılar. Heç onu cəmiəti çoxsu bilmir. Niyə siz bunu təqsirləyirsiniz ki? Niyə təqsirləyirsiniz ki sən bunu? İsteyir getmək, qoy getsin. Və biz tüfürdük çıxdıq da. Və bu cəmaət qoyun döyüşsün də, bu qoyun çeyləsindir. Məxfiçilik bilirəm, e, mən başa düşürəm. Siz deyəcəksiniz bunu. Mən də anlıyıram. Mən peşəkar zabıtam. Ancaq bel məni tutanıb bu dövrdə, bu vəziyyətdə oradan çıxartmaq olmaz. Lav vaxtı bitib, sonra vaxt ver. Nətir olur ki, vasaqları məsəqləri 60 yaşlıqdır, 30 duruz solda vaxtı bitdiyinə görə. Niyə? Niyə çıxardırsınız ki? Niyə insanların, mən, zabitlərin, gizirlərin, əsgərlərin mənəviyyatını öldürürsüz? Bəs dirindəsiz. Bu birbaşa ölkə daxilindəki xəyanətdir. Bu xəyanətə isbatdır və buna qarşı hər birimiz öz rəyimizi bizim rəhbərimizə çatdırmalıyıq və inanıram ki, o, polis necə ki anasını söydü, o biri polis necə ki bu millətə dovşan dedi, hamısı cəzalandı. Bu dəfə buna tədbir görüləcək. Bu dəfə buna tədbir görüləcək. Mənim başıma gəlib 2008-ci ildə. Mən akademiyanı qurtardım, yüksək qiymətlərlə 2010-cu ildə mənə götdürdülər akademiyadan aşağı vəzifə verdilər. Çıxdım, zəng elədim Səfərləyevə ki, başa düşmürəm. Mən hansı vəzifədən gəlmişəm, akademiyə oxumuşam, bir pillə yuxarı getməliyəm. Bir pillə mən aşağı verdiniz. Erməni öldürmüşəm? Ona görə Səfərləyevin məlumatı yox idi, götürdü, töhmət verdi. O vaxtı generala məni bərpa elədilər. Bəsdir indi bu xalqı incittiniz. Mən çox xahiş edirəm O 3 dənə zabit gizirin cəzası nədirsə məxfiçliyə görə cəzası verilsin, qalıb xidmət etmək istəyəcək, xidmət eləsinlər. Amma digər insanların mənəviyyatına toxunacaq bu insanlar zabit. Bütünsüz nə olacaq? Bütün o xəttdə bütün zabit gizir deyəcək ki, Erməniləri tanıq qovdular. Zabit gizirin 45 yaşa qədər, 43-cü yaşa qədər xidmət etmə haqqı var. Tembulovlar nümunəvi xidmət eləyir. Və Türk ordusu ona görə getdi bizim qardaş dövlətimiz. Bütün Suriyanı, e, Lübanı, bütün Beyrutu, bütün hamsını terroristlərdən azad eladı. İraqı bütün hamsını azad eladı. Amerik ordusu bacarmayan. Çünki Mehmetciyə qiymət verdi. PKK-nın mağarasına girənə qiymət verdi. Mən bunu çox ciddi şəkildə tənqid edirəm. Bu zabit gizirlər müddətlərdir xəlbi qulluslar. O dağda o çətin şəraitdə xidmət edib 3 ildən 5 ildən 10 ildən olaraq heçsən olası deyil. Onların geri qaytarılması üçün ölkə rəhbərinə müraciət edirəm və bu məsələnin ciddi araşdırılıb və bu xainlərin bilisiz necədir? Allahutaalağın bir dənə sözü var. Deyir ki, insanı bədbəxt eləmək istəyirəmsə, birinci onun ağlını alır. Mən o insanın ağlını alıram. Və bunların da ağlı alınlıb ki, bu dövrdə onlar voterlər. Ayılmış, gəbiz bizi qoyun saymayın. Bu dövlətin millətini, xalqını qoyun saymayın, əsiz. E, Getdi sizin day-daylarınız. Onlar qaytarılsın. Mən Vaqif Dərgahlıyə səs atdım, mənə cavab vermədi. Mən onun atasını tanıyıram. Mən ona səs atdım, çünki özünü bir yaxşı bir insan kimi tanıyıram ki, bu məlumat bəlkə də yalandır. O xaricdən kimsə yayım eləmişdi. Mən qəbul eləmədim kimsə xaricdən bizim kişiyə yayım eləyən adamları qəbul eləmirəm mən. Eləmirəm qəbul. Çünki onlar pulla çıxış eləyirlər. Onlar dövlətçiliyə qarşı çıxış eləyirlər. Olmaz belə bir şeylər. Biz insanlarla dövlətin arasında körpü yaradırıq. Dövlətin çətinliyini insanlara, dövlətin uğurunu insanlara, dövlətin siyasətini insanlara anladırıq. Bunlar da götürüb bu paylaşımlarla əsəlləri məsdi yəni ona məlumat oxuyanda. Əlləri məsdi. Ön xəttdə Murovun başında ki, o istiqamətdə ola bilər, elə istiqamətdə xəyanət də var idi. Qapandı Seydçulat istiqamətində. Həm də istiqamətdə. Mən çox xahiş eləyirəm və inanıram, paylaşımlarımız eləyə